Erməni jurnalist, blogçu. Qondarma rejimi cinayətlərini ifşa etməklə ad çıxarmış Roman Baqdasaryan bu günlərdə sensasiyalı məlumat yayıb. O, Şuşa əməliyyatı haqqında yeni detalları ortaya çıxarıb. Roman Baqdasaryan Şuşanın 5 noyabrda artıq Azərbaycan xüsusi təyinatlarının nəzarətində olduğu məlumatını verib. Şuşaya ilk olaraq Azərbaycanın 6-8 snayperçisi daxil oldu. Ardınca xüsusi təyinatlı qüvvələr girib. Ermənistanda danışırlar ki, güya Azərbaycan qoşunları Şuşaya bir tərəfdən daxil olub. Bu yalandır. Xüsusi təyinatlılar Şuşa kənd istiqamətindən sıldırım qayalıqlarla qalxıblar. 10 noyabrda razılaşma əldə olunandan sonra Xankəndinin zirzəmələrində gizlənən minə yaxın döyüşçü üzə çıxdı. Onlar Azərbaycan əsgəri ilə döyüşməkdən qorxduqları üçün ora sığınmışdılar. Şuşada ərzaq mağazalarının sahibləri müharibənin başlamasından 3 həftə sonra məhsullarını əsgərlərə paylamağa başladılar. Halbuki ona qədər məhsullar artıq iyilənmişdi. Roman Baqdasaryan yazır ki, diasporadan, eləcə də Moskvadan müharibəyə göndərilən məhsullar İrəvanda ilişib qalırdı. Heç kim bu məhsullar cəbhəyə aparmağa ürək etmirdi, çünki qorxurdular. Onun bildirdiklərinə görə Şuşada güya 6000 insan yaşadığını desələr də bu yalan məlumatdır. Çünki daha çox pul silməyə hesablanmış bu xəbərin əsli ondan ibarətdir ki, o vaxt şəhərdə əhalinin sayı heç 3000-ə çatmırdı. Şuşaya gizli bir yol qalxır. Daş altından qalxan bu yolu erməni dəllallar çəkmişdi. Onlar bu yolla meşələrdən qırdıqları ağacları Ermənistana daşıyır, orada satırdılar. Azərbaycan ordusu bu gizli yoldan da istifadə etmişdi. Kadrlarda da gördük ki, Şuşadan Azərbaycan texnikası çıxır. Bu hərbi texnika nə Laçın, nə də Xankəndi vasitəsilə Şuşaya getməyib. Məhz həmin yolla qalxıblar deyə erməni blokçu bildirib.